sərhədləri aşaraq Orta Asiyanın ən böyük şəhərinə gəldi. Çörəkli şəhər Daşkənd. Qədim tarixi məkanlarından biri də Hast İmam Meydanıdır. İçərisində Barak Han, Muyu Mübarək Mədrəsəsi, Kefal Şaşı Türbəsi və Qəst İmam Məçidi yerləşir. Hədrət İmam kompleksi Daşkəndin ən qədim tarixi memarlıq nümunəsidir. Muyu Mübarək Mədrəsəsində Mərkəzi Asiyanın ən qədim və ən böyük Quranı yerləşir. 7-ci əsrin əl yazması olan bu Quranı vaxtı ilə 14-cü əsrdə Əmir Teymur Səmərqəndə gətirib. Çəkib sizə göstərə bilmirik, çünki icazə yoxdur. VI əsrdə inşa edilən Barak Han İslam məktəbi kimi fəaliyyət göstərirdi. Hazırda bu məkan sənətkarlığın bir nümunəsi olaraq nümayiş olunur. Təkcə suvenirlər yox, həm də musiqi alətləri də burada satılır. Bunun qiyməti neçədir? Hangisi? Bunun. Bunlar 600 min som. 600 min som. Bazar olsun. Bölümdə isə xanımlar gözəl-gözəl paltarlar və parçalar ala bilərlər. Buradakı otaqlarda hər sənətkar əl işlərini düzəldir və gələn turistlərə satır. VI əsrdə fəaliyyət göstərən Kuk Eldaş mədrəsəsi Kefali Şaş Mavzaleyi kimi də tanınır. Bura Daşkənddə yeganə mədrəsədir ki, hələ də mədrəsə kimi öz fəaliyyətini davam elətdirir. Düzdür, bizə çəkilişə içəri icazə vermədilər, amma yenə də gözəl bir görüntünü görmək nəsibimiz oldu. Kompleksdəki Qəst İmam Məçidinə gəldik. Bura qeyri-müsəlmanların girişi qadağandır. Digər ziyarətçilər isə öncədən icazə almalıdırlar. Thank you.
məsciddə eyni anda 5000 adam namaz qıla bilər. 5000 adamın eyni anda namaz qılmağına yalnız Ramazan və Qurban bayramında icazə verilir. Tavanları müxtəlif üslubda işlənilib. Özbəkistanın hər yerindən gələn ustalar öz məharətlərini göstəriblər və ona görə də bir-birlərinə bənzəmir. Bu gördüyünüz dirəklər isə Hindistanın sidr ağacından hazırlanıb, Daşkənd üslubu ilə oyulub.